doğmuşdun. Sürücüdən xahiş elədim. Vətən sevgisi, övlad itkisi, dərin kədər və ən əsası inam. Bütün bu hissləri tamaşaçı 44 dəqiqə ərzində inanıram tamaşasına baxarkən yaşadı. Gənc tamaşaçılar teatrında yazıcı dramaturq Ülviyə Heydərovanın İnanıram monopiyası əsasında ilk dəfə səhnələşdirilən eyni adlı tamaşa nümayiş etdirildi. Nə olar mənə də öyrətdə, nə olar mənə də öyrətdə, hardan alırsam bu Mən bu əsəri 2021-ci ildə qələmə almışam. Bir müəllif olaraq çox sevinirəm ki, əsər artıq repertuardadır və biz bunun bugün premyerasını yaşayırıq. Əsər özü şəhid anasından bəhs edir və bu şəhid anası torpağa qayıdır, ağac, uzun illər görmədiyi bir ağacın yanına qayıdır və çünki o, həmin bu ağacla şəhid anasını bir bağlayan bir bağ var idi, bir mənəvi bağ idi. Bu əsərdə mən oğlunu müharibədə itirmiş bütün anaları ithaf edirəm. Görürsən necə ağacsın, ona görə səni çox istəyirəm mənim balam. Ağacın kölgəsində oturarkən qadın ana olacağını öyrənir. Məhz bu məqamdan sonra onunla ağac arasında mənəvi bağ yaranır. Lakin müharibə səbəbindən qadın həmin ərazidən uzaq düşür. O, həmişə arzulayır ki, işğal altında qalan dağ yamacındakı bu ağacı oğluna göstərə bilsin. İllər sonra qadının oğlu həmin ərazini işğaldan azad edərkən, anasının daim bəhs etdiyi ağacı tanımadan şəhid olur. Şəhid olmaq anayam, dözə bilmərəm. Artıq qadının bu dünyada sadəcə bir sığınacağı var, yamacdakı tək ağac. Son dəfə ağacı görmək və məhz burada intihar etmək üçün ana yamaca qayıdır. Lakin həmin vaxt torpağın ətri onu fikrindən daşındırır və qərara gəlir ki, bundan sonra torpağın altını oğlu, üstünü isə özü qoruyacaq. Bütün bu hissləri tamaşaçıya uğurla ötürənsə teatrın istedadlı aktrisası Zemfira Əbdülsəmədov oldu. Bəs sən eləyəcəm, torpağın ətrindən xəbərim var idi. Hamımızın həssas nöqtəsidir və nə etsək də haqqı ödənilməz şəhid analarının Allah şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Şəhid anasının obrazını oynamaq siz təsəvvür eləyə bilməzsiniz ki, nə qədər ağır və çətindir. Ona görə yaşayasan ki, onlar qədər bunu hiss eləyəsən. Tamaşaçılar aktyorlarla bir səhnədə. İnanıram tamaşası digər səhnə əsərlərindən fərqli formada nümayiş etdirildi. Səhnə əsərinin quruluşçu rejissoru və tərtibatçısı Elşad Rəhimzadə, musiqi müəllifi Aygül Qulyan, rejissor asistenti Sona Mustafayevadır. İnanıram tamaşası mona tamaşa olduğuna görə biz ilk dəfədir ki, Gənc Tamaşaçılar Teatrının səhnəsində tamaşaçıları səhnədə əyləşdiririk və daha da insanlara yaxın olmaq üçün, aktyorla olan ünsiyyət daha da yaxın olmaq üçün və o hissləri insanlar daha da tamaşaçı yaxından hiss elətdirmək üçün belə bir ab-u hava yaratmışıq. Tamaşa 2022-ci ildə Mədəniyyət Nazirliyi və Teatro Az Sənət Portalının Şuşa ilinə ithaf olunan 2-ci 4.4 Qısa Tamaşalar Festivalında 2-ci yerə layiq görülüb. Səhnə əsərinin premyerası da uğurlu oldu. Biz çox dəyərli bir tamaşaya baxdıq. Ona görə ki, bu dəqiqə bizim hamımızı narahat eləyən və bizim içimizi də qaynayan mövzudur bu mövzu. Çox sadə bir dillə yazılan, çox da böyük bir, klassik bir tərzdə təqdim olunan bir şey doğrudan da çox uğurlu tamaşaya çevrilib və bizim hisslərimizi çox uğurla ifadə eləyir. Gülnaz Hacıyeva, Elçin Tağıyev, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.